بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين İlk öncə uca Allah təala bu gözəl məclisi xeyli bərəkətli eləsin. Qardaşımızı təbrik edirəm. Uca Allah təala xoşbəxt eləsin Tahir qardaşımızı. Əlbəttə ki, evlilik dinimizin əsasıdır, dinimizin yarısıdır. Burada bir məsələyə toxunmaq istəyirəm. Müseyyid qardaş gözəl bir məsələyə toxundu. Burada hidayət məsələsi, yəni iman məsələsi, hidayət məsələsi. Yəni, bir insanın haqq üzərində olması, müvəffəq olması və bunların da əlbəttə ki, ən əsası nədir? Çox insanlar var, görürsən ki, İslamda olduqlarını iddia edirlər, İslamdadırlar, müsəlmandırlar, şək yoxdur ona. Amma ki, İslam dininin əsası olan və cənnətin açarı olan məsələdə görürsən ki, əfsələr olsun zamanımızda müsəlmanların çoxu o məsələni bilmirlər. Və yaxud da ki, laqeyd yanaşırlar. Və yaxud da ki, Allah təala o kəslərə ki, o neyməti verib, o neymətin qədrini bilmirlər. Yəni, hansı ki, Allah təala ona ən əzəmətli neyməti verib, yenə də görürsə, o neymətin qədrini bilmir, səhv yola düşür və ya naşükür olur. Gözü ancaq dünya neymətlərində, dünya, sonunda Allah təala ona verdiyi ən böyük neyməti də əlindən alır. Baxın, gözəl bir söz var. Alimlərdən birisi, Abdurrazzaq Əl-Bədir, yəni Mədinə alimlərindən birisi, Allah ona razı olsun, gözəl bir söz var. Deyir ki, Ət-təvhid əğlə şeyin və ənfəsuhu fi həzi dünya. Bu dünyada ən bahalı, ən dəyərli neymət tevhid neymətidir. Yəni bir insan tevhidi bilir, o insan ki Allaha şərik qoşmur, o insan ki ancaq Allaha itaət edir, Allahdan istəyir. Həm istəməyində, duasında, ibadətində, qorxusunda, Allah sevgisində bu dünyada ən əzəmətli, ən dəyərli, ən bahalı nemətdir. Amma bunu bəzi insanlara Allah təala bu neməti bəxş etdiyi halda görürsən ki, gözü başqa şeydə, dünya nemətlərinə görə üzülür, deyinir, başqalarında olan dünya nemətlərinə görə həsəd aparır, hansı ki özündə olan ən dəyərli neyməti görmür. Hansı ki, bəlkə yüz minlərlə, milyonlarla insan vardır ki, tevhid neymətindən məhrumdur. Beş vaxt namazını qılır, gedir qəbirdən istəyir, ağacdan istəyir, daşdan istəyir, pirdən istəyir və ya vəfat etmiş salih insanlardan istəyir, birbaşa onlardan istəyir və yaxud da yanlış gedib onların yanında Allahdan istəyir. Şirkə gedən vasitələrə əl atır, vəsilələrə əl atır və yaxud da ki, böyük şirk etməklə Allah qorusun, dindən çıxır. Şək yoxdur, cahil insanlar üzürlü sayır, Allah onların günahlarını bağışlasın. Amma bir insan ki, bu neyməti Allahdan ona bəxş eləyib, hələ də bu neymətin qədrini bilmir. Bilmədiyi üçün nə qədər insanlar var ki, tevhid əhli idi, sonra getdi Allaha şərik qoşdu, dindən çıxdı, ateist oldu. Hansı qaldırsa bu neymət sənə vermişdi. Sən o neymətin qədrini bilmədin. O neyməti qorumaq üçün Allaha dua etmədin. Baxın, nə deyir Şeyx Abdurrazzaq? وَلَاِنْ كَانَ اَرْبَابُ كُنُوزُ الدُّنْيَا يَخَافُونَ عَلَيْهَا اَفْضِيَا وَالسَّلْبِ Bu dünya əhli, yəni dünyada mal mülkü olan, ən çox nəyə qorxurlar? Ən çox nəyə hərislər? Mal mülk əllərindən çıxmasın. Mal mülkü itirməsinlər, mal mülk azalmasın. Buna görə bütün həyatını sərf eləyir, bütün ömrünü sərf eləyir. Bəzən də gecələr yatmır. Ona görə Allah ibadətdən uzaqlaşır. Yaxın, nəyi misal çəkir burada? Baxın, deyir, dünya sahibləri, dünya üçün yaşayanlar necə ki, mal mülklərini qoruyurlar, çalışırlar, buna görə hərisdirlər. فَإِنَّ خَوْفِ أَهْلَ التَّوْحِيدِ عَلَى تَوْحِيدِهِمْ اَعْظَوْ مِنْ ذَٰلِكَ وَأَشَدْ Amma tevhid əhli, necə ki dünya əhli mal mülkünə qorxurlar, onlar bu tevhidə görə qorxurlar, bunu itilməmək üçün qorxurlar. Bizim qəlbimizdə bu qorxu var, qəlbimizi hesaba çəkək. Yoxdur bəlkə də o qorxu.
Yoxdursa deməli təvhidin biz o dəyərini bilməmişik. Hansı ki o cənnətin açarıdır. Allah təala buyurur ki: "İnna Allah la yaghfiru an yushraka bihi və yaghfiru ma dun zalika limen yasha." Nisa surəsi 48-ci ayə. Allah ona şərik qoşmağı bağışlamaz. İstədiyi günah istədiyinə bağışlayar. Subhanallah. Bütün kəbair, böyük günahları bağışlayar. Amma bilə-bilə şərik qoşanda yaradan Allah, kainatı idarə edən Allah, öldürən o, dirildən o gedib özün kimi zəif, nə qədər salih insan da olsa bu dünyadan köçür, gedib ondan istəyir, Allah'a şərik qoşur. Əgər bizim qəlbimizdə buna görə qorxu yoxdursa, buna görə ağlamırıqsa, gecə namazlarına qalxıb Allah'a acizliyimizi etiraf edib yalvarmırıqsa, deməli biz təhlükədəyik, hələ təhlükənin nə olduğunu anlamamışıq. Subhanallah. Baxın, salih insanlar bunun üçün qorxardılar. Sufyan Səvri nə zaman salihləri görərdi, bir dənə şey deyərdi: "Dua elə ki, tohu üzərinə öləy." Başqa dəhdləri yox idi. Allahım, tohu üzərinə dünyadan köçür. Çünki nəyə görə? Nə deyir? Qüdsə hədisdə uca Allah-u Teala, yəni bu hədisin də mənasını dərk edən insan, Allah-u Teala ona tohid nimətini verəndən sonra heç bir dünya niməti əlindən çıxsa üzülməz. Deyək ki, Allahım, sənə şükürlər olsun ki, sən mənə tohidi vermişsən. Mən şərik qoşanlardan deyiləm. Yəbni Ədəm, ey Adəm evladı, ləv ətəytəni bi qurabil ardı xataya. Subhanallah, ey Adəm evladı, bütün yer böyüklüyündə, yer böyüklüyündə günahla gəlsən, subhanallah. Hansı günahlar? Hər hansısa bir günah. Balaca günahlar, böyük günahlar, kəbəir, zina, içki. Yəni, bu deməkdir ki, zina, içki elə. Pis əməllər elə. Yəni, bu deməkdir ki, tohidin dəyəri nədir? Tohid əhli bunun dəyərini bilsin. Subhanallah. Bax, bu böyüklüyündə günahla gəlsən. Fumma ləqitəni lə tuşrikü bi şeyə. Mənimlə şərik qoşmadan qarşılaşsan, tohid üzərinə köçsən, lətəyti bi qurabihə məğfirə. O böyüklüyündə məğfirətlə səni qarşılayaram, subhanallah. Lə iləh illallah. Ona görə deyir ki, tohid əhli ən çox nəyə görə qorxarlar? Bunun dəyərini bilən. Və ləin kənə xauf ərbəbi dünya. Dünya sahiblərinin, mal-mülk sahiblərinin mal-mülkləri azalanda qorxuları çoxalır. Mal-mülk azalanda və ya mal-mülk əlindən çıxanda. Fəinnə xavf əhlə təvhid. Amma təvhid əhlinin isə qorxusu nə zaman çoxalır? Fitnələr çoxalanda. Çünki fitnələr gələndə daha çox qorxurlar ki, fitnə nə deməkdir? Müsibətlər və yaxud da ki, bidətlər o zamanımıza çoxalıb, bidətlər, müxtəlif fikirlər o qədər zəlalət dəvətçiləri çoxalıb ki, Quran-ı Kərimdən dəlil gətirərək insanları şirkə dəvət edirlər. Və heç kimsə özdə zəmanət verməsin ki, mən qorunmuşam. Baxın, bunların da qorxusu nədir? Fitnə zamanı deyil, daha çox qorxurlar ki, və bir dənə dualar, Allahım səllim, səllim. Allahım salamat elə, salamat elə məni, subhanallah. Buna görə qorxurlar, deyir. Çünki heç kimsə özünə zəmanət verə bilməz ki, mən bu dünyadan tohid üzərinə köçəcəm. O zaman ki, insanlar elmi ilə, savadı ilə, mən tohid əhliyəm, mənə günah zərər verməz, öyünməyə başladılar, öz acizliyini kənara qoydular. O zaman Allah təala onları neynədi? Məhv elədi. Və tohid neyməti əllərindən aldı, bəzisi getdi ateist oldu, bəzisi getdi hətta tohid əhli olub, gedib Allaha şərik qoşan, hətta ziyarət açan var. Qəribə gəlməsin sizə. Mən bir adam tanıyıram, adını deməyəcəm sizə. 6 il universitet oxuyub, Ərəb ölkələrinin birisində. Özü usulü dəvə, dəvət fakültəsini oxuyub. Dəvət fakültəsində tohid elminə o zaman çox, daha çox önəm verirdilər. Amma o zaman ki, tohidin qədrini bilmədi, Əhl-i bidətə yumşaq baxdı, şirk eləyən heç nə olmaz deyə. Bugün həmən insan bir dənə
ziyarət açıb insanları şirkə dəvət edir. Və deyir ki, güya burdan sahabələrin dəvəsi keçib, dəvə izidir bu, yapışdırır divara, insanlar gəlir şərik qoşur. Və şərik qoşmağa dəvət edir bu gündə. Subhanallah. Ona görə heç kimsə özünə güvənməsin. Həmişə salihlər, alimlər nədən qorxardılar? Allahım, mən sənə aciz qulunam. Acizliyini etiraf edərdilər. Heç zaman öz nəfsi ilə qürurlanmazlar. Baxın, Saudi Ərəbistana Abdullah Əl-Qasim deyən bir nəfər var idi. O kitab yazmışdı. Kitabın adı bilirsiniz nə idi? İslamla bütpərəsliyin mübarizəsi. Elə bir əzəmətli kitab idi ki, həqiqi mənada o bütpərəsliyi tənqid eləyir, elmi cəhətdən. Deyirdilər ki, bu insan, bu kitab cənnət üçün mehirdir. Subhanallah. Yəni, bu insan artıq cənnəti qazanıb, cənnətin mehridir. O zaman ki, başladı özünü tərifləməyə, qürurlanmağa, hətta şeyxlərdən birisi, Sərdar Şeyx Rabi deyir ki, artıq gördü bəzi məqalələrində özünü tərifləyir. Sonra kitab yazdı, bilirsiniz nə yazdı? Bir İslam dini gerici dindir. İslam dini çox şeyləri qadağan edir, subhanallah. Hələ də dünyadan köçdü. Nəyi ittiham elədi İslamı? İslamı ittiham elədi. Subhanallah. Ona görə heç kimsə özünə güvənməz. Ona görə deyir ki, Şeyh Abdurraza Əlbədir. Deyir, əhli, tövhid əhli fitnələr zamanında ən çox deyir, buna görə qorxardılar deyir. Çünki tövhid nədir? Cənnətin açarı. Baxın, cənnətin açarı. Hər bir şeyin deyir, açarı var. Yəni, deyir ki, İbn-i Qeyyim, şirk, Allaha şərik qoşmaq, Allah dərgahında bütün günahlardan şiddətlidir, hansı ki, cənnəti haram edir. Ona görə deyir, tövhid əhli deyir, onlarda bir açar var, o da cənnətin açarıdır. O nədir? Tövhiddir. Kiminlə deyir, cənnətin açarı olmazsa, o cənnətdən girə bilməz. Subhanallah. Ona görə, buna görə insan sevinməlidir, əgər sənə Allah Teala ən əzəmətli bir nemət veribsə. Əfəmən şərəhə sadrahu lil-İslam. Kimin ki Allah Teala qəlbini İslam'a açıb, fəhu alə nuri min Rabbihi. O öz Rəbbindən nur üzərindədir, yəni tövhid üzərindədir. Zümer surəsi 22-ci ayə. Subhanallah. Ona görə nədir? Əgər bunu biraz tövhidi anlamışıqsa, bunu biliriksə, Allah Teala'nın rəhmətidir ki, bunu bizlərə bəxş eləyibsə, nə elmimizə görə, nə sülaləmizə görə, nə atamıza görə, nə anamıza görə, kiməsə görə deyil. Heç elm əhli də olmamışıq, cəhalətdə olmuşuq, ateizm dövründə yaşamışıq. Amma bununla bərabər Allah Teala bizi bunu qismət eləyibsə, subhanallah, bu ən böyük neymətdir, bəlkə biz bunu hələ də anlamırıq. Bir dəfə yadıma gəlir, Mədinədə oturmuşduq, qonşu ölkələrdən iki dənə cəmaat gəlmişdi. Dağıstandan iki cəmaat gəlmişdi. Aralarında böyük bir dənə ixtilaf düşmüşdü. Bir dənə sünnə məsələsinə görə. Yəni, iki kənd bir-birini qırır. Gəlblə bir dənə tanınmışların birisinin yanına məsləhət almağa. Biz də təsadüf oldu ki, yəni, iştirak edəsi olduq. Bunlar danışırlar filan, bir də gördüm, şeyh ağlayır. Bunları artıq dinləmir, ağlayır. Soracaq, nəyə görə ağlayırsın? Deyir, subhan, siz ucqar bir yerdə, dünyanın o ucunda, bu sünnə məsələsi gəlib sizə çatıb, buna görə ixtilaf eləmişsiniz. Bizdə insanlar var, bunu bilmirlər, deyir sünnəni. Subhanallah. Yəni, Allahın nimətini hələ dərk eləməmişsiniz, siz hansı nimətdəsiniz, buna görə birbirinizi qırırsınız, neymişsiniz, ixtilafa düşmüşsünüz. Bu məsələləri, bu incə məsələləri sizdə bilirlər. Ki, biz de mədnədə onu bilmir çox insanın məsələləri, ümumi insanlar. Yəni, Allah Teala bizə uzaq bir yerdə 70 il ateizmdə olmuşu, altı bizə tövhidi qismət edib, biz hələ də bunu nədir, qədrini bilmirik, subhanallah. Yəni, bəzən görürsən, dünyaya görə üzülürük, bəzən görürsən, nəyə sərə görə üzülürük, hansı ki, Allah Teala ən əzəmətli neyməti verir bizlərə. Ona görə insan hər zaman dua etməlidir ki, Allahım, necə ki, salihlər deyərdilər, bir-birinə bir şeydir, dua elə, Sufyan Soğru, dua elə, tohid üzərinə öləyik. Kimi görürdü, akran dostlarından bir dənə söz deyərdir, dua elə, tohid üzərinə öləyik, subhanallah. Baxın, deyir ki,
Qüds hədisdə gəlir. Yəni bu uca tövhidin əhəmiyyətini daha gözəl açıqlayır. Uca Allah təala bizi acizliyimizə görə bağışlasın, tövhid əhlindən ayırmasın, tövhiddən ayırmasın bu dünyadan köçənə görə. Deyir ki, Qüds hədisdə Allah təala cəhənnəmə düşmüş cəhənnəmdən bir nəfəri çıxardı sual üçün. Yəni bir sual, əbədi cəhənnəm əhlidir. Deyir, ey Adəm evladı, baxın, ey Adəm evladı, dünya və onun misli, yəni dünya, onun mislidir, yəni iki dünya, sənin olmuş olsaydı, cəhənnəmdən xilas olmaq üçün fəda edərdin, dünyanın içərisində nemətləri, yəni dünya, bizim dünyamız, iki misli. Deyir ki, ey Rəbbim, bəli edərdim. Deyir ki, ey Adəm evladı, səndən çox yüngül bir şey istəmişdim. Amma sən üz döndərdin yerin cəhənnəmə. Nədir? Mənə ibadət elə, şərik qoşma. Subhanallah. Çox şey istəmir. İbadət elə, şərik qoşma. İbadət elə, şərik qoşma. Çünki Allah nədir? Sevmir şirk. Sən ki, sən Allahla bərabər tutursan. Kimi? Zəif bir insan. Hansı ki, o insan xəstələnir. O insan hərəkət edə bilmir. O bəzi sufi təriqətlərində var. Bu məşhur Naqşibənin təriqəti var. Bu Mahmud Əfəndi deyirlər. Adam kaleskada, əlli arabasında gəzdirirlər. Gəzə bilmir. Amma nə deyirlər? O deyir, tasarruf sahibi. Nə demək tasarruf sahibisi? Yəni həyatda da, öləndən sonra da insanların işini idarə edir. Bu özünü idarə edə bilmir. Ayaq yoluna gedə bilmir. Necə insanların işini idarə edir? Gör, insanlar hansı batil əqidədədir? Gecə gündüz ibadət edirlər, gecə gündüz ibadətdə ağlayırlar, etmədiyi yaxşı əməllər yoxdur, amma şeyx dediyi insanlar nə edirlər? Allah dərəcəsinə qoyurlar, subhanallah. Yəni bilə-bilə bunu edərsə, bu insanın halı nə olacaq? Allah şərik qoşarsa, subhanallah. Keçən il həcdə olanda bir nəfər gəldi, moizə oxudu. Keçən çox isti idi, əzəmətli bir isti, şiddətli bir isti. Bir dənə gözəl şeyxlərdən, gözəl bir dənə iki gəlmə, onlar hərdən o 5 dəqiqə sözü elə gözəl anlatırlar insana ki, yəni insanın qəlbinə təsir eləyir. Dedi, görürəm burada oturanların çoxu deyir, əlhamdülillah, hamısı tövhid əhlidir, deyir. Yəni, hamısı, əlhamdülillah, tövhid əhlidir. Deyir, sizə bir dənə neməti xatırladıram, deyir. Yəni, həccə gəlmişsiniz, oturmuşsunuz, yəni, həccə edənlər də yaxşı həccə idi. Oturmuşsunuz kondisiyonun altında, sərin bir yerdə. Deyir, insanlar var, deyir, uzaq ölkələrdən gəliblər. Malını, mülklərini buna sərf eləyiblər. Ömrünü, deyir, buna sərf eləyib, pul yığıb. Həccə eləsin. Həccə gəlib deyə Allah şərik qoşur, deyir, subhanallah. Siz bilin ki, deyə hansı neymət üzərindəsiniz. Gələ-gələ şərik qoşur, gedə-gədə şərik qoşur. Həccə gəlib, Allahın evini ziyarətə gəlib, hələ Allah şərik qoşur. Allahın evində övliyədən istəyir, Allahın evində imamdan istəyir, filan qəbirdən istəyir, subhanallah. Yəni, bu boyda əziyyət, o isti, məşəqqət. Ona görə, qardaşlar, bunun qədrini bilməsə, Allah qorusun və heç kimsə özünə güvənə bilməz. Peyğəmbər nə deyir? Yusbih, sallallahu aleyhi ve sellem, yusbihil mu'minu kafiran. Yumsil, mu'minu kafiran. Misal üçün, səhər müminidir, axşam kafir. Axşam kafiri, səhər mümin ola bilər. İnsanların qəlbləri uca Allahın iki barmağı arasındadır. Yuqallibu keyfiyyəşə, istədiyi kimi deyini dəyişdirir, çevirir. Ona nə deyir Peyğəmbər sallallahu aleyhi ve sellem? Ya müthəbbitəl qulub, Səbbit qalb ələ dinik. Ey qəlbləri sabit edən, qəlbini dində sabit eylə. Ayşə anamızı, ey Allah Rasulü, səndən bu duanı edirsən, subhanallah. Yəni, Peyğəmbərsən, Allah da sənin günahlarını bağışlayıb, yəni, keçmişdə və səni qoruyub. Deyir ki, ey Ayşə deyir, insanların qəlbləri Allahın əlindədir. İstədiyi kim neyiniyir, dəyişdirir. Yəni, heç kimsə özünə zəmanət edə bilməz. Heç kimsə əməli ilə qürurlanmasın, elmi ilə qürurlanmasın, sədəqəsi ilə qürurlanmasın, gözəlliyi ilə, qeymi ilə, malı ilə, mülkü ilə. Allah qorusun, Allah'ta bir dənə bu tövhidi alsa, bütün dünya sənin olsa, fəda eləsən, cənnəti qazana bilməyəcəksən. Cənnəti qazana bilməyəndən sonra nəyə görə üzülməlisən ki? Yəni bir insan görürsən ki, tövhid elminin əzəməti var onda, Allah'tan onu tövhidi qismət edib, dünyaya görə üzülür. Və ya başqalarının mal mülkünə görə üzülür, subhanallah. Çünki hələ biz bu qiyməti, tövhidin dəyərini bilmirik. Hansı ki, buna görə insan gərək Allaha yalvarsın,
gecə namazlarına qalxsın, dualar etsin, sədəqə versin, yalvarsın, acizliyini etiraf eləsin. Yalvarsın ki, yalvarsın ki, Allahım, məni tövhid üzrə sabit eylə. Səndən istədiyim budur. Bu tövhidlə dünyadan köçmək istəyirəm. Bu tövhidlə sənin dərgahına qovuşmaq istəyirəm. Uca Allah Taala sonumuzu gözəl eləsin. Uca Allah Taala bizləri tövhid elmindən ayırmasın. Allah Taala hər bir qulunu imtihana çəkər. Dünya, sıxıntı, xəstəlik, bunlar hamısı tövhid elminin qabağında heç bir şeydir. Allah Taala bizi dinimizdə müsibətə, müsibətlə imtihan etməsin. Dünya müsibətləri keçib gəlib keçən gedəndir. Dünya müsibətləri nədir? Ən son belə insan nə deyir? Görəndə ki, heç cür misal üçün deyək ki, xəstəlik var, ağrı acıları var, müalicə olur. Ən son nə deyir insan? Bu dünyadan köçüb gedəcəm. Amma tövhidi itirsən, necə köçüb gedəcəksən dünyadan? O əbədi əzaba necə gedəcəksən? Necə dözəcəksən? Hələ o zülmət qaranlığı necə dözəcəksən qəbrə? Uca Allah sonumuzu gözəl eyləsin. Allah təala bizləri, biz aciz qullarını sabit eyləsin tövhid üzərinə. Bu dünyadan tövhidlə keçməyi bizlərə, ailəmizə, övladlarımıza, valideynlərimizə nəsib eyləsin. Uca Allah təala bizi qorusun, ailəmizi qorusun, günahlarımızı bağışlasın. Allah təala tövhiddən bizi ayırmasın. Sabit eyləsin bu gözəl əqidə üzərinə. Allah təala bu əqidəni bizlərdən almasın. Allah sabit eyləsin. Uca Allah təala bizləri, ailəmizi, ölkəmizi fitnələrdən, fəsadlardan, dağıdıcı fitnələrdən, fəsadlardan qorusun. Amin.